Novruz bayramı ilə əlaqədar hazırda paytaxtda da bayram şəngilliyi təşkil olunur. Hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Aytən Şükürova İçəri şəhər ərazisindəki ab-hava barədə bizə məlumat verəcək. Salam Aytən, buyurun, eşidirik sizi. Qoşa qala qapısından içəri girdiyiniz anda siz bu görüntü qarşılayır. Və biraz da irəli gəldikdə artıq böyük qala, bayram qalası konserti səhnədə nümayiş olunur. Və bu təkcə içəri şəhərdə təşkil olunan konsert proqramıdır. Qeyd edim ki, paytaxtın digər ərazilərində də Novruz bayramı ilə əlaqədar konsertlər və proqramlar təşkil olunur. Həmçinin insanların gəlməsi, hədiyə alması və bayaq siz Talış kəndində qeyd olunan Novruz bayramı barədə də xəbər çatdırdınız. Bəli, onu qeyd edək ki, işğaldan azad olunan ərazilərimizdə artıq 3 ildir ki, Novruz bayramı təmtəraqla qeyd olunur. Bəli, görürsünüz ki, insanlar burada görmək üçün, tamaşanı seyrəlmək üçün yığışıblar, hər biri buradadırlar və tamaşa da irəliyən saatlarda davam edəcək. İrəliyən efirlərimizdə də artıq sizə həmkarım Ayşən Hüseynova işğaldan azad olunan ərazilərimizdə keçirilən konsert proqramı ilə də bağlı məlumat verəcəklər. Hələlik mənim İçəri şəhərdə qala qapısından girən kimi bu məkanda olan konsert proqramından çatdıracaqlarım bu qədər. Nərmin, sözü sizə ötürürəm. Təşəkkür edirik məlumat üçün, Aytən.